bəzli tapıldı. Mən nə eləmişəmsə uşaqlarım üçün eləmişəm. Ətqaz eləyirəm atamdan, anamdan. Sən bizi alçatdın. Həyat yoldaşı ondan imtina etdi. Ya 300 manatı qəbul edəsən, ya da onun yanına gedəsən. Getmərəm, xeyir. Çox ümidlən gəlmişdim. Mən o qızdan onu qəbul edəmərəm. Atam gəlsin. Kaşki Fəzlini tapmasaydım. Verilişdən sonra ailə Taniye ilə üz-üzə gəldi. Bizə yazan deməli ki, Fəzlini oradan Taniye satılıb. Özüm bu tanınmış əcələri gördüm. Şok faktlar. Buradan balaca da var. Boşanmanı qəbul eləsin. Boşanıram, bugün səni axtarıram da.